Martın 9-u saat 21:30 radələrində Sabunçu rayonu Bakıxanov qəsəbəsində 1998-ci il təvəllüdlü Əhmədli Səbuhi Arifoğlunun kəsilmiş, deşilmiş xəsarətlərdən ölməsi barədə polisə məlumat daxil olub. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Qeyd olunub ki, polis əməkdaşları tərəfindən cinayət əməlini törətməkdə şübhəli bilinən şəxsin saxlanılması istiqamətində tədbirlər görülür. Hadisənin anbanı görüntülərini təqdim edirik.